Xəbər verən bunlardır. Ayıqsınız? Hə, rəis, ayığıq. Valla 3 gündür dilimizə dəymir. Bir hoy elə görüm. Nə əcəb? Olan da olur. Yox, əksinə, olmayan da olmur. Sənət sünədiniz var? Var, vardır rəis, soruşmuşam. Əməlli başlı sənət sünətli bomşsuz yəni. Sən baxma rəis bunların bomş olduğunu. Bayaq gedib görürəm ki, şahmatsad oynayırlar əməlli başlı. Görmüsünüz necə olub hadisə? Yox valla, biz gəldik ki, yer qazılıb, meyitlər də yanında. Nə də it qazdı çıxartdı bunları. Vallahi bilmirik, biz elə gördük, sizə xəbərlədik. Oxuma yazma bilirsiniz? Ayıb ola rəis, 8 sinif qurtarmışam. Rəis, mən axıra qədər oxumuşam. 10 il. Ay maşallah. Biraz da dözsəydin professor olardı. Görə bu Pənahın gədəsinin yanında kimdir? Bu Akifdir də rəis. Biz məhəllədə qalırdı. Kimsəsizin biri idi, yetim. Sizin məhəllə də hər söhbətdə var ha. Araşdırsaq Eskabar da sizin məhəllədən. Nəysə. Apar bunları izahatlarını al, qol çəksinlər. Bir də o qaldıqları barakları yoxla. Birdən nəsə şuluq işləri olar. Şahmat oynayırlar. Rəcəbovla Məmməd Yarov olublar mənim üçün. Apar. Gəlin, gəlin, gedək ağsaqqal. Get. Sağ ol rəis. Sağ ol. Nə ekspertiza var, nə bir şey var. Vallahi belə olmur. Billah belə iş olmur.